Hoş gördük değerli izleyiciler, aziz dostlarımız. Bu günləri yağışlı, palçıqlı havanın olmasına baxmayaraq, növbəti dəfə bax bizim rəsul qardaşımızla bundan yanaşı bizim rayondan çox uzaq, uzaq məsafədə yaşayan bizim Azad Şükürov adlı Məlik Qasım kəndində 5 qız övladı olan və ağır durumda yaşayan qardaşımızı ziyarət eləməyə gedirik. Bu günləri rəsul qardaşımıza yol istədiyi bayram öncəsidir, qarşıdan bayram gəlir. Rəsul qardaşımıza da müəyyən bizim bir Kərbəlayı qardaşımız var, əziz qardaşımız var, onu göndərdik, sovqatı çatdıraq və bununla yanaşı, nələ deyək, digər qardaşları da var, burada Kərbəlayı qardaşımız sizə göndərdik, sovqatdı, Rəsul. Dostlar, mən buradan nəzərdə çatdırmaq istəyirəm ki, Rəsul bunu saxla bir dənə, nəzərdə çatdırmaq istəyirəm ki, Rəsul qardaşımız bu yaxında efirdə olacaq, Lalə Ardaqlar. Olacaq və Rəsul qardaşımıza həqiqətən köməyi lazımdır. Onun əməliyyatı üçün kimin əlindən nə gəlir dəstək olsun. Çünki Rəsulun 3 övladı var. Durumu da göz qarşısındadır. Evinin vəziyyətini görürsünüz. Kasıb oğlandır. Allah özü kömək olsun. Və mən buradan bir daha minnətdarlığımı bildirirəm dəyərli dostlarımıza. Bəli, bu günləri bu dəstək dövlətimizə, dövlətçiliyimizə dəstəkdir. Günləri bütün vətəndaşlarımıza dəstək olmaq bütün dövlətimizin, dövlətçiliyimizin möhkəmlənməsinə dəstəkdir. Mən təşəkkürümü bildirirəm xeyirxah dəyərli insanlarımıza. Var olun.